Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayıraq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının qoşunları vəziyyət tam sabitləşənə qədər Qazaxıstanda qalacaq. Bunu Qazaxıstanda KTMT hərbi kontingentinə rəhbərlik edən Rusiya və desant qüvvələrinin komandanı general-polkovnik Andrey Serdyukov bildirib. Onun sözlərinə görə kollektiv sülhməramlı qüvvələrin bölmələri tərəfindən tapşırıqların yerinə yetirilməsi ölkədə vəziyyət tam sakitləşənə qədər davam edəcək. Qeyd edək ki, Qazaxıstan prezidenti Qasım Jomart Tokayev sosial etirazlar fonunda ölkədə baş verən ixtişaşları yatırmaq məqsədilə KTMT qüvvələrini ölkəyə dəvət edib. Qazaxıstan Səhiyyə Nazirliyi ölkədə ixtişaşlar zamanı 164 nəfərin həlak olması ilə bağlı xəbəri təkzib edib. Bu barədə konkret Aza Interfax Qazaxıstan agentinə istinadən xəbər verir. Qeyd edək ki, Qazaxıstanın operativ qərargahı öz Telegram kanalında ölənlərin sayı barədə Səhiyyə Nazirliyinə istinadən məlumat yayıb, artıq mesaj silinib. Məlumatda deyilirdi ki, Qazaxıstanda ixtişaşlar başlayandan təkcə Almatı şəhərində 103 nəfər ölüb. LDP lideri Vladimir Jirinovski hesab edir ki, Qazaxıstanda bugünkü hadisələrin mənşəyini sovet vaxtlarında axtarmaq lazımdır. O, bu barədə Elon Musk və radiostansiyasının efirində bildirib. Jirinovski hesab edir ki, indiki ixtişaşların mənşəyini Respublikanın sovet tarixində axtarmaq lazımdır. Onun fikrincə, sovet rəhbərliyi Qazaxların çox əsilli həyat tərzini dağıdıb. Onlar köçəridilər, onlarda mallarlıq yaxşı alınır, çöllərdə, səhralarda yaşayırdılar və onlar şəhərlərə aparılırdılar. Onlar müqavimət göstərdilər, istəmirdilər. Amma Xruşov qərar verib. Jirinovskinin fikrincə Qazaxıstan böhtanı Nikita Xruşovun siyasətinin nəticəsi idi. Xruşovun əmri ilə bütün milli respublikalarda rəhbər kadrları yerli kadrlarla əvəz etməyə başlayıblar. Üstəlik, universitetlər ilk növbədə yalnız yerli millətin nümayəndələrini bu halda Qazaxları qəbul etməyə başlayıblar. Müharibə bitməyib. Qarabağda yeni müharibənin başlanılması qaçılmazdır. Bu açıqlamanı erməni katolikosu 1. Aram erməni mediasının açıqlamasında bildirib. 9 yanvar 2022-ci il bazar günü Qarabağa getdim. Buradakı müqəddəs yerlərə ziyarət etdim. İnsanların inamı böyükdür. Onlar müharibə üçün alışıb yanırlar. Bəli, müharibə olacaq və biz itirdiklərimizi geri qaytaracağıq deyə 1. Aram bildirib. Qazaxıstan Prezidenti Qasım Jomart Tokayev Milli Təhlükəsizlik Komitəsi sədrinin iki müavini vəzifəsindən azad edib. Bu barədə Tokayev sərəncam imzalayıb, sərəncam əsasən MTK sədrinin müavinləri Marat Osipov və Daulid Yergojin vəzifələrindən çıxarılıblar. Onların yerinə Kozjan Bakıtbek, Jamal Bekoviç və Amirxanov Askar Bilmadroviç təyinat alıblar. Azərbaycanda növbəti dəfə zəlzələ olub. Kaimas xəbər verir ki, yeraltı təkanlar Zəngilan rayonunda 3 bal gücündə qeydə alınıb. Zəlzələnin episentri rayonun yuxarı Yeməzli kəndi olub. Zəlzələ ocağı 8 kilometr dərinlikdə yerləşib. ABŞ 1979-cu il inqilabından əvvəl olduğu kimi bu gün də yanlış hesablamalar aparmağa davam edir. Bunu İranın dini lideri Ayətullah Əli Xəmeney deyib. Düşmənlə aparılan müzakirə, görüşlər və qurulan əlaqələr təslim olmaq demək deyil. Biz indiyə qədər təslim olmamışıq, bundan sonra da olmayacaq deyə Xəmeney bildirib. Rusiya qoşunlarının Ukrayna ilə sərhədə çəkilməsi ilə bağlı xəbərlər yayılıb. Bu iddianı Fransanın Le Monde qəzeti yazıb. Qəzetin iddiasına görə Rusiya prezidenti Vladimir Putin Ukraynada vəziyyətin gərginləşməsindən sonra qoşunları geri çəkilməsi barədə təlimat verib. Nəşr iddia edir ki, ABŞ və Rusiya müəyyən məsələlərdə razılaşıb. Bu razılaşma əsasında Putin Ukraynadan qoşunların geri çəkilməsinə qərar verib. Nəşrin iddiasına görə Qazaxıstanda baş verənlərə məhz buna görə ABŞ kəsin reaksiya vermir və ABŞ Qazaxıstan Rusiya güzəştə gedib.
Kazakistan Prezidenti Kasım Jomart Tokayevin çağrışı ile ülke akademik kontingenti adı altında büyük sayda Rusya desant qoşunlarının yer edilmesi hakimiyyatı vəziyyəti nəzarət altına almağa imkan verə bilər. Lakin xarici qoşunlarının Qazaxstana yer edilməsini Qazaxların büyük əksəriyyəti dəstəkləmir və Tokayevin ölkə daxilindəki imici üçün silin məsləkədir. Bu fikirlər Azadlıq Radiosunun Washington redaksiyasının məqaləsində yer alır. Müəllif Bruce Panier qeyd edir ki, Qazaxstanda 1986-cı ildə Sovet qoşunlarının kommunist hakimiyyətinə qarşı etirazları qanla yatırmasının 35-ci il dönümünü bu günlərdə qeyd etmişdilər. Həmin qanlı hadisələrdə yüzlərlə adamın öldürüldüyü bildirilir. Hərçənd rəsmi məlumatlarda ölənlərin sayının onlarla olduğu bildirilirdi. Tokayevin Rusiya qoşunlarını ölkəyə çağırmasını ABŞ-ın Qazaxstandakı keçmiş səfiri William Courtney belə şərh edib. Qazaxstan xalqı başa düşür ki, terrorçu bandaların xaricdən ölkəyə hücumu yox, korrupsiyalaşmış tiraniyaya qarşı üsyan baş verib. Rusiyanın hərbi müdaxiləsi Qazaxstan sakinləri tərəfindən pis qarşılanacaq, çünki Qazaxlar öz ölkələrinin suverenliyini və müstəqilliyini qiymətləndirirlər. Hərbi müdaxilə iki ölkə arasında 30 ildir formalaşmış dost münasibətləri nəzərdə tutacaq. Washingtondakı Rusiya və Avrasiya araşdırmaları üzrə Davis mərkəzinin eksperti Nargiz Kasinov isə bildirir ki, Tokayevin KTMT-yə müraciət etməsi dəhşətli qərardır və onun legitimliyini saxlamaq imkanlarını məhv edir. Mühacirətdə olan keçmiş Qazaxstanlı bankir və nazir özünü etirazların lideri elan edən Muxtar Abliyazov Azadlıq Radiosunun Qırğız xidmətinə müsahibəsində bildirir ki, formal olaraq KTMT-yə Tokayev müraciət edib. Amma aydındır ki, bütün məsələlərin Azərbaycan həll edir. Bu müraciət təcili olaraq edilib, çünki Almatada OMON və hərbçilər xalqın tərəfinə keçməyə başlamışdı. Və faktiki olaraq Azərbaycan başa düşür ki, vəziyyət idarə olunmazdır. Onun güc strukturları qəfildən rejimə arxa çevirdilər. Belə situasiyada təcili olaraq Putinə müraciət edildi. Bir başqasına yox, məhz Putinə, çünki KTMT adlandırılan təşkilat Putinin qoşunlarından ibarətdir. Bütün qalanlar isə boş şeydir. Görüntü yaratmaq üçündür ki, güya ölkələr yığışıb qərar qəbul edirlər. Xeyr, hər şeyi Putin həll edir, deyə Abliyazov deyib. Müxalifətçi bildirir ki, o Tokayevi yaxından tanıyan adam kimi qəti əmindir. Bu adamın heç bir mövqeyi, öz iradəsi ola bilməz. O sadəcə olaraq Nazarbayevin dediklərini yerinə yetirir. Lakin Putinin qoşunları Qazaxstana daxil olandan sonra tükdən asılı situasiya yaranmış olur və indi orada həll edici səs, yekun qərarları qəbul edən adam Putin özüdür. Çünki hətta Nazarbayev köhnə münasibətlərindən istifadə edib onunla anlaşa bilirdisə, indi Putinin maraqları belədir ki, o istənilən vaxt bu razılaşmaları ləğv edə bilər. Ona görə də indi Rusiya qoşunlarının ölkəyə yer edildiyi, Qazaxstan ordusunun isə hakimiyyətdə əminlik yaratmadığı bir vaxtda Tokayev Putin nə desə onu edəcək. Putin isə çox nəzakətlə, incəliklə deyəcək. Nazarbayev və onun adamları isə susacaq, deyə Abliyazov bildirib. Böyük yalanlar və xalqı qarşısında cinayətlər bataqlığında çabalayan Prezident Tokayev tezilə çirkli geopolitik oyunların qurbanına çevrilə bilər. Nursultan Nazarbayevin isə ətraf aləmdən təcrid edildiyi və yaxud da ümumiyyətlə fiziki cəhətdən aradan götürülmüş ola biləcəyi ilə bağlı iddialar mövcuddur. Qazaxstanda sabitliyin yaranmasından danışmaq hələ çox tezdir. Böyük ehtimalla bu o qədər də asan olmayacaq və Tokayev hakimiyyəti yaxın perspektivdə indi buraxdığı ciddi siyasi hüquqi səhvlərin doğuracağı nəticələrlə qarşılaşmaq məcburiyyətində qalacaq. Əslində son günlər baş verənlər və rəsmi açıqlamalar xarici hərbi qüvvələri KTMT sülh məramlarını ölkəyə çağırmış Tokayev hakimiyyətinin ciddi narahatlıq keçirdiyindən xəbər verir. Prezident Kasım Jomart Tokayev böyük bir siyasi hüquqi məsuliyyətin altına girdiyini nəhayət ki, anlamağa başlayıb. Üstəlik, bu siyasi hüquqi məsuliyyətdən yayınmağı mümkün olmayacağının da fərqindədir. Maraqlıdır. Hazırda Prezident Tokayev buraxdığı siyasi səhvlər və hüquqi pozuntuları təmizləməyə çalışır. Xüsusilə də Qazaxstan Təhlükəsizlik Şurasının sədri keçmiş Prezident Nursultan Nazarbayevin hakimiyyətdən kənarlaşdırılmasına hüquqi don geyindirməyə cəhd göstərir və bu, əslində Tokayev hakimiyyət tərəfindən kobud hüquqi pozuntulara yol verilməsinin dolayısıyla etiraf olunması deməkdir. Məsələ ondadır ki, Qazaxstanda kütləvi etiraz dalğasının baş qaldırdığı ilk anlarda Prezident Tokayev xalqa müraciət edərkən Təhlükəsizlik Şurasının sədri Nursultan Nazarbayevin tutduğu vəzifədən kənarlaşdırıldığına bəyan etmişdi.
Ardınca isə həmin vəzifəni bundan sonra özünün icra edəcəyini vurğulamışdı və bununla da Qazaxıstan Konstitusiyasını kobud şəkildə pozmuşdu. Qazaxıstan Təhlükəsizlik Şurasının sədri vəzifəsi Nursultan Nazarbayevə ölkə konstitusiyasına görə ömürlük həvalə olunub. Onun bu vəzifədən kənarlaşdırılması üçün Qazaxıstan Konstitusiyasına olan həmin maddənin dəyişdirilməsi vacibdir. Prezident Tokayev ciddi hüquq pozuntusu etdiyini nəhayət ki anlayıb və indi vəziyyətdən çıxmaq üçün müxtəlif siyasi manevrlər etməyə çalışır. Tokayev hakimiyyəti vəziyyətli xilas etmək üçün Nursultan Nazarbayevin mətbuat katibi Aydos Ukibaya ümid bəsləyir. Onun açıqlamalarını tirajlayır, ictimai rəyə çatdırmağa, satın almağa cəhd göstərir. Qazaxıstanın keçmiş prezidenti Nursultan Nazarbayevin özü Təhlükəsizlik Şurasının sədri vəzifəsinin hazırki dövlət başçısı Kasım Jomart Tokayevə verilməsi barədə qərar qəbul edib. Kivdə və sosial şəbəkələrdə birinci prezidentlə bağlı çoxlu sayda şayələr, təxribat xarakterli yazılar yayılır. İndiki şəraitdə biz bu cür fəaliyyəti siyasi sabitliyi pozmaq və dövlətin konstitusiyası əsaslarını sarsıtmaq cəhdi kimi qiymətləndiririk. Güya Tokayev hakimiyyətinin Təhlükəsizlik Şurasının vəzifəsini qeyri-qanuni şəkildə ələ keçirməsinə hüquqi don geyindirməyə çalışırlar. Ancaq belə açıqlamalarla daha da batırlar. Qazaq xalqı və Qazaxıstan dövləti qarşısında necə bir dərin cinayət bataqlığına düşdüklərini biruzə vermiş olurlar. Çünki Nursultan Nazarbayev özünə konstitusiya ilə ömürlük həvalə olunmuş bir vəzifəni Prezident Tokayevə necə verə bilər? Tam bir skandal açıqlamasıdır. Heç bir hüquqi məntiqə uyğun deyil.